İndiyədək sınadığınız iştah kəsən detoks çaylarını unudun. Çünki sizə ən yaxşısı ilə gəlmişəm. Niyə yaxşıdır? Çünki tərkibində qətiyyən kimyəvi məhsul yoxdur. Bunun tərkibində avokado yarpağı, üzümün tumu, qızıl otu, gül xətmi, kəkli otunun tumurcuqları, gilasın saplağı, gicitkan otu, yaşıl çay və mate var. Gördüyünüz kimi içi də tam təbiidir. Deyim ki, dəhşətli dərəcədə iştah kəsir, yox. Amma səhər misal üçün mən bunu içirəm və gün ortaya qədər heç qətiyyən acımıram. Və düşünürəm ki, normal günlərdə daha tez acıyırdım. Amma bu çaydan sonra biraz daha gec acıyıram. Hətta məncə ikinci çayı da içsəm, axşama qədər də tox qalaram. Dadını bəyəndim, mən bitki çaylarını sevirəm. Bu da bəyəndiklərimdən oldu. Qiyməti cəmi 10 manatdır, səbətdə endirimi də var. Və bu firmanın digər çayları da var, onu da sizin üçün linkdə yerləşdirəcəm və sifariş də edəcəm. Yağ yandıran yuxu üçün relax çayı da var. Məncə bu çayların elə dördünü də almaq lazımdır, hər evdə olmalıdır. Linkdə sizin üçün bütün hamısını mütləq qeyd edəcəm.